Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ötən gün martın 2-sində sosial şəbəkələrin Rusiya segmentində 7-ci Desant Həmlə Diviziyasının keçmiş komandiri Mərkəz Hərbi Dairəsinin 41-ci Ümum Qoşun Ordusunun komandan mavini General Andrey Suxovetskinin Ukraynada gedən döyüşlərdə həlak olduğu haqda xəbər yayılıb. Oxu24.com xəbər verir ki, xəbəri generalın tanışı Sergey Çipiliyev paylaşıb. Onun bildirdiyinə görə Suxovetski martın 2-sində öldürülüb. Martın 5-də onunla vida mərasimi keçiriləcək. Vida mərasiminin generalın komandan muavini olduğu hərbi hissənin ərazisində təşkil olunacağı bildirilir.